Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin görüşü Ermənistanın baş naziri Nikol Paşinyanın məsuliyyətsiz bəyanatları ilə üst-üstə düşür. Bunu jurnalistlərə açıqlamasında Milli Məclisin Beynəlxalq Münasibətlər və Parlamentlərarası Əlaqələr Komitəsinin sədri, millət vəkili Səməd Seyidov deyib. Hesab edirəm ki, bu Dağlıq Qarabağın nə dərəcədə təhlükəli, yəni sabitliyi regionda pozmaq təhlükəsini yaradan bəyanatlar Ermənistan tərəfindən, o rəhbərliyi tərəfindən ciddi təhlil olunmalıdır. Ona görə ki, məsuliyyətsiz addımlar və bu istiqamətdə verilmiş bəyanatlar sabitliyə yox, əksinə sabitliyi pozmaq istiqamətində hadisələrə gətirib çıxarda bilər. Təbii Azərbaycan danışıqlarda iştirak edir və bundan sonra deyir, biz maraqlıyıq danışıqlarda iştirak etməyə, ona görə ki, biz konstruktiv mövqeyi ortaya qoyuruq. Biz substantiv danışıqlarla substansiv danışıqların tərəfdarıyıq. Ancaq nə edəsən ki, əks tərəf populist və sülhün, danışıqların normal, adekvat, beynəlxalq qanun çərçivəsində aparılmasına xidmət etməyən bəyanatlarla çıxış edir. Hesab edirəm ki, bu növbəti baş vermiş görüş hansısa aydınlıq buna gətirəcək. Ona görə ki, bu cür, bu şəkildə danışıqlar özü də böyük bir sual altında ola bilər. Xatırladaq ki, Xarici İşlər Nazirləri sentyabrın 24-də Birləşmiş Millətlər Təşkilatının Baş Assambleyasının 74-cü sessiyası çərçivəsində Nyu-Yorkda görüşüblər.